Salam, çox hörmətli və dəyərli VIP Maştağı izləyicilərimiz. Bugün sizə Maştağı qəsəbəsində, Maştağı buzovlu yolunun üstündə 2.6 sotun içində belə bir 4 otaqlı ev tanış edirəm. Dəyərli izləyicilərim, hal-hazırda gördüyünüz kimi evimizin həyət olan hissəsindəyik. Həyətində sağ tərəfdə belə bir həm bisetka kimi, həm də yay mətbəx kimi nəzərdə tutulmuş tikilisi mövcuddur. Burada ayrıca sanitar qovşaq var. Evimiz də yerdən kürsülüdür. 4 otaqdan ibarətdir. Alt hissəsi padvanlandır. Buradan evin yan tərəfində arxasına keçid mövcuddur. Bütün kommunallar da daimidir. İndi isə qalxıram evin otaqlarını sizə tanış eləməyə. Evimizdə hal-hazırda yaşayış da mövcuddur. İstilik sistemi də kombidir. Görürsünüz, kombi də hal-hazırda işlək vəziyyətdədir. Keçirəm evin otaqlarını sizə tanış eləməyə. Dəyərli izləyicilərim, hal-hazırda gördüyünüz kimi evimizin koridor olan hissəsindəyik. Evimizin təmiri super təmirli evdir. Sağda yerləşir belə bir mətbəx. Bu hissədə belə bir yataq otağı, kiçik olan. Burada belə bir böyük yataq otağıdır. Burada isə sonuncu yataq otağıdır, uşaq otağıdır. Sonda isə burada sanitar qovşaq, hamam otağı ilə bir yerdə. İndi keçək dəyərli izləyicilər, qonaq otağında göstərim sizə. Dəyərli izləyicilərim, bura isə evimizin sonuncu otağı olan, qonaq otağı olan hissəsidir. Qeyd edeyim ki, gördüyünüz bax, bu evimizin qiyməti, dəyərli izləyicilərim, 95 min manat deyilir. Real alıcıya endirim var. Əlaqə nömrəmiz aşağıda səhifədə qeyd olunub. Bu və digər və tanış olmaq istəsəniz səhifəni silib baxa bilərsiniz. Bizi izləməyi unutmayın. Sağ olun.